Yayımın baş sponsoru Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Slim White kapsulları və Çaykənd restoranı. Bizon by Diamond. Asil premium. Cash it. Seni zamanında görüp gözlerim. Bəxtimin ulduzu unutmam seni. Donub ürəyimdə qalıb sözlerim. Dillə sevgilim. Al əlinə bir çiçək. Qır onu da çeyləçək. Yoxla sevir, sevmir, sevir, sevmir, sevməsən. Tekrar et bir al əlinə bir çiçək. Çeyləçək yoxla sevir, sevmir, sevir, sevmir, sevməsə Təkrar et bir də Hə, mən özüm-özümlə danışmaqdan mən güc olmuşam, niyə? İnsan öz-özünlə nə qədər danışar, mənim təmiz başım gedib Hələ bazmış kimi, bəyək də özüm-özümdən sporayım Bir mən dedim, bir o dedi, bir mən dedim, bir o dedi, yəni özüm də Axırda özüm-özüm qırağa çəymişəm, az qala ağzımın üstündə birini qoyum Axırda güclə saç dəşmişəm, özüm Dedim, mən şeytana nəyənə, şeytana nət bir tərz saç dəşmişəm. Bana bax, öz-özümə yenə danışıram. Bana bax, güc olmuşam, bax, dəl olmuşam mən. Uşaq da vot-votdadır, ya. Cüneylin qarnı burnun dibindədir. İndi birdən-birə məzən eləsin ki, Nizad, mən apar xəstəxanaya qalacam belə. Hə, nə deyib, uşağa qaydın, nə deyim, deyəm, balaca, balaca, ayın axırı səbir ol, ayın axırı səbir ol, papa düzəldəcək hər şey, papa düzəldəcək hər şey. Uf, sənin üzün qar olsun, ay, ələddin. Bir dənə üz qoymamsa ki, kesin bir dənə müdürün otağına bir ağız açsın, nəsə istəyim. Dırnağın ətə batanda da gəldin mənə dedin ki, gedək müdürdən pul istə, pul istə. Ən salamat ilə iş yollaşlardı. Qobra bir dənə səs atım. Necəsiz uşaqlar? Qardaşımız da bugün sabah atı olur da. Nə fikirləşirsiniz? Yenə də iş yoldaşları, sən öl. Sənin yüzün qar olsun, ey. Yüz qoymamısan mən, dələtdir. Necə çalan, biz uşaqlarla fikirləşdik onu. Birikdi dedi, pul yığa. Mən dedim, ayıbdır da, ona görə də danışmışıq. Sən uşağın olan kimi, sənin şəklini Instagramda paylaşacaq, altında da bir sən şəkilləri. Hələ, yaxşı eləmişsə elə, mən doğum fikirləşdim, görən uşaqlar nə hazırır mənə. Pul gəl gedər deyə, onu yaxşı eləyib elə fikirləşmirsən. Yenə şəkildə, storydə 24 saat qalır. Sağ olun, var olun. Ürəyinə görə versin Allah. Yenə də sağ olsun müdürümüz. Yenə də öz dostluğunu, qardaşlığını göstərdi. Qayət işin zəd, narahat olma, biz uşaq otağının meybəllərini qardaşlar meybəl adından sənə hədiyə verəcəyik. Sağ olsun. İndi meybəl işini həll elədik düzdür. Qaldı bir dənə uşağı xəstəxanadan çıxartmaq. Salam, əmənim. İllər boyu əziyyət çəkən bibim oğlu. Ələtim, açın deyim, mən həyatımdan çox razı idim. Yəni, mənim həyatımda şikayət edəcəyim bir şey yox idi. Ta ki, sən mənim həyatıma taz olanaşım. Bax, inandırım səni, Ələddin, mən ayda 700 manat maaş alırdım da, düzdür. Mən o 700 manatla, qardaş, ailə dolandırırdım, kreditlərimi ödürdüm. Sağma, solma, nə bilim, xeyrimə, şəhərimə hamısını gedirdim. İnandırım, hələ oradan pul qırıb, mən ayda bir dəfə olsun ya Qəbələyə, ya nə bilim Şəşiyə, ya Qaxa, harasa bir rayonumuz olsun, istirahətə gedirdim. Gəldim, bütün ruzumu qaçıtdın da sən mənim də, bütün ruzumu qaçıtdın sən mənim. Nicar, müvəqqətin aracılığa görə üzr istəyirəm. Amma həmin o pis günlər hamısı qaldı geridə. Unut geçsin. Nə deyindən sonra daha pis günlər gəlir? Dayın oğlu. Gecə ilə bir dənə çak-çuk,
bir çamadan pul şakşuk. Ömür boyu varımızdı. Tak tuk kaçta geçsin. Ömür de kadar ne klavatür yazsan tak tuk tak ne diyorsun kaç. Kaka. Ali Garham. Evet. Ali Garh. Öyle böyle iyi. Şuradan bak da şuradan bak. Elini böyle vur hissediyorsun. O cumhurinde. Öyle. Ha? Ben yatmasın o da. Sakinleş, sakinleş. Sen hele çamadanı görüp belirsen, o içinde şimdi görsen uçarsan iyi. Ay bunun kokusuna bak ha. Duruşa bak, duruşa bak. Neden diyorum bu sakta poza dolar ha? Bizi zibre salarsak kameranın kamerası asıp tökmüşü pulu bura. Ne sakta durun, uşaq uşaq danışma. Rəqəmləri yerində, şifrəsi yerində, nə bilim, rezinlə kimi belində. Bir dənə halallığı yoxdur, füsü yox. Nə yoxdur? Halallığı. Dinin heç nə yoxdur, nəyi var ya bunun? Apar ya sən can, sən yığ bunu. Apar qatır gəlsin ha, bizə haram pul düşmür. Apar. Bir dəfə saxla gör. Nə oldu? Bu borcda bəşəriyyətdə bir dənə bizə düşmədi haram. Yiyən yedi bizə çatanda yox, bizə haram düşmür. Sən öl deyirəm, canım üçün bir qəpik də qaytaran deyirəm. Qulaq, belə narahatsan, ev yox. Bu işimi haramla həll eləyirəm, bundan sonra haram əl uzadan. Nizat. Sən öl deyirəm, indən belə halallığa riayət edəcəm. Bir dənə burda eləmirəm. Bir dənə sən mənə şərait yarat, bir dənə bu işi həll edim. Canım üçün deyirəm, bundan sonra kalpasanı da halal yiyəcəm. Bir dənə bunda, bax bu məsələ. Bax, tutaq ki, mən sənə bir şərait yaratdım, sən getdin həyatını dəyişdirdin. Hə. Cəmatın pulları? Bax, apar cəmatın pulunu qaytar da. Cəmat. Nə qədər pul var burada? Deyim, milyon yarım. Nə qədər? Milyon yarım. Mən cəmatın borcunu aparıb qaytarsam, sən öyle burdan mənə dəqiq duruş qalır. Ona görə eləyə bilmirəm. Qoy bir dənə bu pulu artırım, artırım, artırım. Ondan sonra kimin borcunu deyirsən qaytarım. Dur, sənin nə qədər borcun var ki, ver qutarmır. Ən azından qaynatan pulunu ver, nə olar ha? Yeri düşdü düşməli səni yad edirik o. Bak, kesin bana, onlar tərəfdə bir qohumlarını toymuş, sənə də dəvətdən vermişlər. Orada yazılar ki, hörmətli Ələddin bəy. Götür dəvətdən məni, cümlə yarımsız qaldı. Bəy sözünü oradan sil qarala ki, ona kişi sözü yaraşmır. Niyə uzatsan ki? Apar qaytar da ha. Uzatma da, elə bir kəlmə deyirən ki, gündüzün pulunu ver, gedək verim. Gedək ver. Gedək. Gedək çatan kimi, biraz sayım, tak tak tak, verim geç. De sən öl. Üçümüzün canı. A pulu var, eyindən belə narahat olma, qaqa. Çıq qabağıma. Tüş. Oooo. Ne? Ne? Ay keçi, ehsan da öyle basıp girsa. Pulla ne bu? Bəbbi deyik ha. Elini yığıştırıyor. Pulla deyəndə pulunu verdik daha. Ne vaxt olub ki, gələk yiyə içək pulunu vermiyor. He, ha vaxt olub gəl gəlib pulla atıb yeymişim sən. Ha, sən kimsən, bilirsən, parkovçı qayrılan çayı içib qaçansan. Lan, nəsə, nəsə. Sən əlim aşağısı, sonra keçmansı olmasın. Çarı sönüb. Nə tərik? İstəm mi? Hə. Keç otur. Ürəyin nə istəyir, zakaz elə. Şəxsən mən Ələddin, sənin öz obyektində səhər qonaqlıq verirəm. Belə də keç, mən oturmuram. Belə də sən kimsən ki, mənim obyektimdə mənə qonaqlıq verəsən, hə? At. Hadi görün, nə oldu? Buna bir stəkan verin. Gel, çata biləsən. Nətər gəldin? Yaxşı gəldim, hə, qəşəng, hə. Oturmuş, çoxdan oturmuş sizə elə bil. Biraz var gəlmiş. Özün yaxşısan məsəlsən. Gündüz kişi. Hə. Ürəyin nə istəyir yeməkdən qalan zakaz elə şot mənlikdir. İstəmirəm, yemişəm. Mən də qarpızam. Nizad, pul adamı vadar eləyir ki, belə zarafatlar eləyəsən ha. Anidən, anidən. Zarafatsız indi dedik güldük. Ölç biç nə qədər borcumuz var, hesab kitabımız var, ödüyüm. Da belə də ağzını burdun əyə danışma da, bu qədər də yoxdur, ərk eləmə də, mən qaynatam deyib. Tadışına danışmasın, 60 min borcum var, 60 min.
Neçə? Sən zan neçə? 60 min. Kirərəm, 6-0. Oo, mən bilə bilirəm, bir yarım milyon, 1 milyon borcum var ya. Sən öl. Elə bizim günorta yeməyimiz elə 56 min pul edir. Ay, vay, vay, 500 minin verdiyi arxayıncılığa bax. Onun bir dənə genələməyinə bax. İnandırım oh. Sənə, bu yaşına kimi mən bunu belə görməmişdim. Oh. Buna bax, buna, buna bax. Ceymin rəşəkdir. Ceymi yaxşı. Pul qaçmır, sən maddi görüm, sən nə tər elədin, nə bu pulu düzəltdin? Hay? Nə tər oldu? Güzel. Səndəndir. Nə idi bu kişinin adı? At. Kimin o? Kimin? Bu kişi də bu, sənin yanında oturan kişi. Vay, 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 gündüz müəllim. Hı? Gündüz müəllim. Müəllimsiz olar. Gün... Nə idi adı? Gündən sonra nədir? Əlbəttə, günə baxan olub, ne olacaq ki? Deyirəm, gündüz müəllim də, gündüz müəllim, qaynatam. Gündüz kişi, belə bir deyim var. Deyir, pul bir gün səndədir, bir gün məndə. Bax, bu gündə mənim simerimdir. Hətta deyərdim, bəlkə bir ay mənim simerimdir, gecə gündüz. 34 yaşa kimi gəldim, hələ mənim simerim satmadı. Ancaq elə o bu, o bu. Bir saxla da, bir saxla. Görürsən ki, qızıl xırdalıyır, qızıl xırdalıyır. Bu, danışsın da, bu. Deməli bir gün, bir ata uşaqlarını yığır başına. Nədə, bir dəqiqə, bir dəqiqə də salıq deyirsən. Çıxar camatın pulunu verir, çıxar cəhənnəm olub gedək də. Sən imkan vermə ha danışmağa, qəti imkan vermə danışmağa. Görürsən, bax, sən belə olur getmirsən, qabağa. Xırdalıyır da, qoy danışsın da. Danış, danış, qardaş, danış. Vay, vay, qardaş oldu, həvri. Vay, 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 o dəqiqə hiss olunur ki, sən adama puluna görə hörmət qoymursan. O dəqiqə hiss olunur ki, pul sənin üçün ikinci növbədədir. Əsas birinci sənin üçün insaniyyətdir. O dəqiqə hiss olunur, bəbi. Sən məni hələ yaxşı tanımamsan, Bir az coğuşdur. Hə, yaxşı. Deməsinlər, Ələddin storunda səs şübə. Öz obyektivdə, özü bilər, desə də, nə olur? Doğrudan, bura mənim daxı, bula, çaşdım. Rahat ol, rahat ol. Bu yolda yaddan çarşı. Rahat ol, rahat ol. Biraz əyağın belirlə, mən uzadım əyağı. Çox elə bir qabağa getdi bu. Gəl, gəl, görək. Işıqda sayın bunu. Düzdür mü bala? Bala zaten də qaynatam deyə, gündüz məndir. Ay, işin olmasın, özümüzünkidir, narahat olma, qəbulumdur. Vay, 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 özümüz şüyə bax, özümüz şüyə bax, başqa bax, özümüz şüyə döyüldür, bu söhb batıranda. Sən nə qarşısa bu istidə, göt bunu. Bir də, buyursa deyirəm, elə belə bir dənə telefonu mənə ver. Mənə ver. Yox, sən də bilməyəcəm, bir də bir. Sən mənə bir dənə ver telefonu. Hə? Sən mənə ver telefonu. Kontrzak göndərəsin. Yox, bir də telefonu mənə ver. Elə biri, özümüz şüyə deyir, düzdür. Bu nə var ki? Yox, telefon cifrə qoyma, gözlə. Qoyma. Ala, gözü. Gəldi zəng. Hə. Ala, adına bax, özümüz şüyə bax. Üçü də böyərdin, gördün mü? Görmüşəm bu sözdən çox yazıblar, amma bir səhvdir də eləyib. Gəncdir. Düzdür, səhv eləmişsin. Qulaq forması verərsən. Dəyişər, yazar ora axsaqqalım. Niyə yazmıram? Yazaram elə axsaqqalım, onsuz da bu aralarıma axsaqqala ehtiyac var. Eləmi? Bu qədər özünə dəyər vermək kişi. Bu qədər özünə dəyər vermək, aşıb daşa. Gündüz. Da inanıram ki, bizim şələn qutarında da. Ay Gündüz. Bəli. Biz gedirik. İşlərimiz var da, sənin kimi boş beşər döyürük. Gir içəri, ürəyin nə istəyir, yi, iç, şotunu vermişəm. Nə tər məsləhətdir, nə tər məsləhət buyursuz elə də olsun. Məndən pis məsləhət çıxmaz, ha? O ki, qaldı qom əqrəbiyə, sən narahat olma. Daha mən qom əqrəbə ilə qutardım. Gör sizin nəsildən kim çıxıb, kim? Ələddin müəllim. Görsən mi? Mən sənə deyirdim. Mən sənə deyirdim ki, bugün bir çax çönəcək. Mən sənə deyirdim, amma sən mənə heç vaxt inanmamısan. Heç vaxt inanmamısan sən. Nizar. Yaxşı yox, gedin. Ay, nətər dəyişir və şəhər. Doludur. Getdik. Mənə üçün böyük fəxirdir. Səni sevmir, sevməsəm, təkrar et bir də. Deyirəm, Ələddin, əlində 5-10 mapıl var, başın gizlənilməsin. Get samatın işini gör. Maşın alan çıxın. Qarışma da mənmiş var, ölür. Mən maşın bir səni yadlar. Hə, yarırsan. Mən ona görə aldım ki, bu baharın maşınsın. Səhərsi gün iş görüşmələrinə zada gedəndə, düşünlər, bu elə belə adamdır. Bu hörmət qoysunlar. Maşına görə, düz eləyirsən.
Mən də haqq verirəm bax sənə. Sən elə bax işsən, elə qoysa qoysa sən elə ancaq elə maçdan görə hörmət qoyulsa oğlansan. Başa düşdün? Elə sən ancaq sənə ancaq maçdan görə hörmət qoyulardı. Yəni başqa nəyə görə hörmət qoysunlar sənə? Qardaş, tək maşın deyil ha. Bir dənə maşını alım, sənə sünət işini görüm, gedirəm şəhərə. Özümə brend dükanlardan brend dəyim başlar alıram, qəşəng. Belə sımasın şalvara kimi tullayıram. Hansı var tullayırsan? Elə bax elə bunu. Öz şalvarın olanda çıxarıb tullayarsan, eşitdin? Bunlar mənim şalvarımdır. Özümə qaytararsan. Qudurub, hə? Camaatın yanında da birdən deyərsən, mənə hörmətli biri kimi tanıyırlar. Harada? Hər territoriyada. Hər territoriyada. Qutaracaq o pul, görəcəm də o hörməti axırda. Darıxma. Qutarmayacaq. Ağılla, başla işlətsəm, heç vaxt qutarmayacaq. Görərik. Bax, de, gəldi, gəldi. Qardaş gedir deyəsən, hə, yoxsa? Yox, yox, yox. Gəl. Ələddin müəllim, Ələddin müəllim, salam mələkü. Salam mələkü. Nə tərsiz başı qədirin? Nə tərsiz qədirin? Nə var da yox, salam mələkü. Nicat. Bəhər, bəhər. Bəhər. Naf yaxşı qədər, şad oldum. Deyirəm müəllim, dünən məclisdən bana yaman jest elədiniz. O 2500-lü şampan nə idi, onu mənə yolladınız. Belə, dil qaçdığa. Qardaş, həm müğənnidir? Hə, elə bil, axşamlar müğənnidir. Hə, müğənnidir. Gündüzdə belə maşınlar verilir. Maşallah, elə bax, elə bu duruşundan bilinir ki, sən bir sənətkarsan. Sağ ol. Qəşəng yox. Müəllim, amma gərək o... Bir dəqiqə, qardaş, bir dənə özür istəyirəm, bir kilitə, bir dənə söhbət eləyək. 2500 manata şampana pul verim, sən Tramoy sənətkarın stoluna. Hə, sağ olsun, müəllim sağ olsun. Bir dəqiqə, qardaş, bir dəqiqə dəndə. 2500 ona verincə, arada bir evinə də bir yarım şüləyət göndərdən. Olar, dədən 55 yaşında ət yeməkdən bir gətərən olur, xəbərim var. Qardaş, birincisi, mən sənətə dəyər verirəm. Üçüncüsü də ki, dədəm ət yemir, da xoşlanmır, deyir, yemirəm, mədəmə çox. Nə bir al, yesin, bəlkə yeyə bilir, yoxlasın da. Yoxlasın da bir daha. Qarışmayaq da sən zəmin. Sənətə dəyər verincə, biraz özünə dəyər ver. Xeyir iş gördük da, Nizad, bir gözlə. Məlim, deyirəm amma o üçün... Qardaş, niyə tələsindən qalın? Burada yaxda, çöp edirik də. Bəhər oddadır, giləm mi? Bəl, bəhər. Bəhərin bol olsun gəlmiş. Sağ ol, mən. Deyirəm bu 2500 şampanı yerdə amma onun pulunu göndərsəydiniz, laf həll olardı. Nə vaxtsa olar, pulunu da göndərərik. Çünki o elə şampanı partlatdılar, içdilər, heç də qalmadı bax. Belə deyib gülməkdən sonra, çəbəldin şampanı? Yox. Elə uşaqlar işdilər. Əyib yox. Hə, müəllim, nə deyirsiniz? Baxırsınız bir maşının nədir, nədir? Yox, baxmağına əlbəttə qula deyir. Yox, bir dəqiqə, ay qardaşım. Bəli, maşın deyil ha. Qula. Super, super. Biz bunu əvvəl-axı biz baxmalıyıq da. Bilirsən nədir? Bunun əlindəki pul var ha. Bu qanqarışla qazanılan puldur. Bu bilirsən nədir? Harasa səhər yolda zatı qalıb yerində, belə ki maşından görə olmadı. Buna görə oldu. Başa düşdün? Ha, ayınca. Hə, məzələni tanımırsan sən məni. Ay, xarab olacaq, elə yolun ortasında da turlayacam, keyf təzəsini alacam. Pul olandan sonra nə xarabı? Səhv deyirəm, ay... Düz deyirsən, ay... Düz deyirsən, deyirəm, hər ənkənin yanında bir dənə beləsi olmalıdır. Əmkəndir, al verimizi elə, tələ, keç belə, keç belə. Qardaşım, qadan qalmışsın, al verin eləyirsən, al verin elə də qaz döyür ki, bunu yolasan başına, deyirəm sən? Kim yolur, kim yolur, al verin eləyirik, keç belə, keç belə. Vay, üzümdən də halallıq yağır, ona bax. Adın nə oldu sənin? Adın Bəhər. Günümüzü eləmə zəhər, imkan bir, al verimizi eləyək. Sənətkarı gördün, Bəhər zəhər. Hə, olur, məndə arada o da olur. Oxur ama. Hə, müəllim, nə deyirsiniz? Mən gözümü tutdu əslində. Həqiqi. Onu da Allah xeyir versin daha. Vay, əlimi də belə qoyub oturacam, bax. Gönlə rahatdır. Əladır, əladır. Müəllim, deyirəm onda elədirsə, bu uşağı çağanı göndərir və qaça-qaça gedib pulu götürsün, gəlsin. Daverusu da onunla yazıb verəcəm, 30 sür. Mən nələ fikirləşirəm ki, yəqin uşaq məni demir də, hə? Yoxsa... Qara, bu vitfasonla, əlimdəki çamadanla mənə deyəsdir. Ola, görürsən ki, mənim müəllim deyil. Ələddin müəllim. Sənə deyəcək də. Bəhər. Can müəllim. Canın şirin, belə gülməli danışsan iyi. O nə puldur ki, biz onu evdə saxlayaq? Bu ev. O pul elə bizim səhərdən akşam üstünə kimi xəşlədiyimiz puldur. Elə, ay Allah canına deyməz. Ay müəllim, onu da elədirsə, qoy qalsın, sonra verərsə, eləmə. O qalsın, sonra verərsən, aramızda elə şey söhbət olmaz. Onsa indi tanıyırıq da bir-birimizi. Söhbət olur ki, tanımırsan da, tanısan elə demərsən. Dedim də iş. Bəhər. Bəlimə, can müəllim. Bu pul, götür. Özün sayarsan, artıq olsa da da yığma ki, müəllim artıqdır. Halal xoşum. Elə belə saymışam, bəlkə də çoxdur orada. Gələbəri yələtdim, müəllim. Əsiyi olmaz da, inşallah. Mən də əsiyidir. Var olasınlar. 2500-də. Buyurun, müəllim. Xeyirli olsun, xoş günlərdə sürəsiniz. Sağlıqla. Sağ ol, ay bəhər. Mən elə istirəm, arxada oturum. Elə ən gözəli. Bagajda. Zəmatın yanında damlamıyordur. Nə deyirsən? Belə oxumasın, hə?
Atın arkasını demiyorum. Arkasını demiyorum. Sayarsan, kulak asın. Sen zaman matar üstü de. Ha, narat olurum benim. Onu, onu uşağı yollayarsan eliyerek. Karşı mı? Bahar olmaz ki bahar. Oldu benim. Hayırlı olsun. Var oldu. Birbirinize birinize ve tanrı. Günümüzü eylemez. Ha, bize bir şey. Almayınca. Görüş, gel. Sağ ol. O eleşmeli. Kapını özüm bağlayacağım. Ay, sağ ol. Yok yok, otur otur. Benim imkanlı dostlarım var. Diyeceğim senden başınıza dalsın. He, sağ ol. Benim toyza da olsa da yönlendi. Hayırlı uğurlu olsun. Katadan baladan sağ olun. Salamatsın. Sağ ol. Sağ ol. Sağ ol. Traban var mı senin? Benim var. Traban var. Alacağım ben de yaşasam. Sür kadar. Sevmiş, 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 sevmesem. Tekrar et bir de. Kele, ne olur yine mısmırığın yerinden gedir? Ta yerinden gedər də. Sən min dəfə demişəm ki, mənim dostlarım sizdə fitdən çağırma. Hörmətsiz eləm səni məni. Biz onu xoşlayırsan. Xoşlayıram, onun nə dəxsi var? O xoşlamayan var ki. Buna bax, hər cürəsini almışam. Göy rəngi. Qırmızı rəngi. Kele, şəkərsizi də var, hamısından almışam. Canım sağ desin, bu ləq. Bu ləq diamond, dana səlin kimi. Qara. Və mahyut olusu. Sevirəm də ana bunu. Bəlkə də göydü ha. Bax, sonra demək ki, bunu mən sevirəm də ana. İştana iç. Çox tatlı deyil. Keyfi biz onu açdı bu heç. İndi biraz da gəzək sən keyfim aç. Biraz düz çətindir, görək də indi nətər olur. Hə, buna bak, buna bak. Biz onu içdi, nətər civəyə döndü. Dur, dur, dur. Nətər civəyə, civəyə dur ana, civəyə, civəyə. Düş qabağıma görmə, hə. Orada nə yazılır? Qardaş... Qardaş... Qardaşlar... Qardaşlar mebel fabriki. Gədə səni sərinə tanış edib, burası özünü adam kimi apar, yaxşı? Yaxşı. Gəl. Bax, gördüyüm bu hissədə də yumuşaq nə qədər divan kreslo var, hamısı üzvlər burada üzlənir. Məsəl üçün, bu dəri üzvümüzdür. Lə. Gəl, gəl, gəl. Bu parça üzvlərimizdir. Yəni, bunlar da müştərilərin istəyinə görə dəyişir. Nə qəşək də. Gəl. Bax, gördüyü bax, bu mebellərdə bizim fabrik tərəfindən səhiyyə üçün hazırladığı mebellərdir. İstənilən zövqdə, istənilən dizaynda hazırlayırlar. Gəl. İndi gəl sənə bir dənə. Biz möhtəşəm bir şeylə tanışıq. Hə. Deməli, bizim bu smart masalarımız. Görürsən? Hə. Bak, telefonu qoysam bura. Gördünüz, Zadikə yığdı. Buuu, yığırıq. Mobikin qızı. Hə. Üstünə qoysam, soyudur. Çayı isti-isti qoysam, bak, bir sabına qalıq qoymuşam. Təzən qoysam bunun üstünə, isti saxlayır. Boşluq olanda kanun-kan qoşursan, baxı qulaq asırsan. Gördün, bu oyun çatmır, buradan idarə edirsən. Bu nə qəşəkdir, bu nə qəşəkdir. Qaldırmaq istəsə, bir dənə belə eləyirsən, qaldırırsan. Uuu, canım üçün qalxır. Gördün? Belə. Nə qəşəkdir, nə qəşəkdir. Dədənin beynini doldur da, dənə cəhizi gətir bundan. Əmən ondan alacaq. Burada da istənilən ofis mebelləri hazırlanır. İstənilən zövqdə, istənilən rəydə, istənilən dizaynda. Bax, gördüyün bax bu məktəb partalardır, məktəbli stullardır. Hamısı gördüyün bax bu qardaşlar mebel fabrikində istehsal olunur. Çox gözəl, çox qəşək. Bunları sənə niyə təqdim edirəm, onu bilmirəm. Amma yenə də gəl də, gəl. Göstər, dana, göstər, görüm arda işləyirsən, göstər. Çox qəşəkdir, çox bəyəndim. Prosto, prosto. Prosta, prosta. Mənim dədəm axıb, mənim cihizlərimi Amerikadan zakaz eləyəkdir. Amerika? Hə. Sən ged o dədənə denən ki, qardaşlar mebel fabriki burdan Amerikaya özləri mebel satır. Onlar özləri burdan alır. Sən hardan alasın? Buna bax, yə. Gördüyüm abim bu yük maşınları da bizim fabrika məxsusdur. İstehsal olunan bütün mebellər tam təhlükəsiz olaraq ünvana çatdırılır.
Alo? Həb başı. Az onu hamı soruşurum, nə tər arıqlamışam. Deyim dana, Slim Veki ilə, yəni Slim Vaki. Mediatek şirkətinin məhsuludur. Tərkibində limon turşusu, xrom, yaşıl qəhvə toxumlarının ekstraktı, gaval meyvəsi ekstraktı, zəncəfir köklərinin ekstraktı, Boswellia serrata qətranının ekstraktı, guarana toxumlarının ekstraktı, seylan darçın ağacının qabığının ekstraktı, Slim Vek dərman deyir, bioloji fəallığa malik qıda əlavəsidir. Abajı qətiyyən hormonal deyil, dana. Az pilləri belə əridirik, canım üçün az iştahı da azaldır. Bədə, xolosterinin miqdarının yüksək olması damarlarda ərpin yaranmasına səbəb olur. İnsult, infarkt kimi problemlər törədə bilər. Bu slimlik orqanizmi cavanlaşdırır, immunitetin zəifləməsinə imkan vermir. Sağ nömrə deyirəm, yaz. 010-390-60-90 Oy, siz çay içəndə xoş gəlmişsiniz. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Həm qaynatamın da, gündüz məllim. Atamın adı getdidir, üstündə də mən durmuşam. Vaz, burada hər cür şərait var da, yeməyi, içməyi. Əlbəttə, yeməyi də var, içməyi də var, samovar çayı da var, daminosu da var, nərgü də var, okey də var, okay. Hər şey var. Fulsuz? Tökülüb elə, fulsuz. Sən evin tikisi bəyəndə bir də. Necə idi? Çay kənd xoşunuza gəldi. Əla, əla. Hər şey yüksək səviyyədə, yerə gəlmişdən deyirəm bir xeyir də verək də. Qardaş, bizim hesabı zəhmət olmasa. Onda mən bir dənə əlimi teziyum gəlir. Hər naradın da, mənlikdir. Bunu yumuram üçün. Hə, zəhmət olmasa. Yeməkdən sonra çay süper. Abi, nəyə? Ooo, Ələddin, xoş gördük. Gəl də, gəl otur. Adama 50 qəpik danışacaq, bir çaynıq çay içək. Dominomuz oynayaq da, gəl çıx da. Hə, bir soxru. Mən onu yığışdırdım, bu manatlıq çayçılarda çay içməyə. Çay içməsək kim deyə bizə damino verəni? Damino oynamıyor. Bir matın yoxdur. Hə, sən canım, məni güldürmə camat. Hə, bu sumkanı görürsən. Hə. Sən neçə kilo olsan? Mən 50 kilo. Bax, imin sənin ağırlığında bunun içində pul var, bax. Pum. Manat, nə bilim, damino nədir, yaxşı, ayıqdır. Oy, nətər oturursun sizə bu istidə? Pulun varsa Ələddin, onda mənim borclarımı qaytar da. Və elə ona görə gəlmişəm da. Yoxsa sənlə çayxanada oturub nət damino oynayas səviyyədəyəm mən? Sənin səviyyəbə qurban olmaya Ələddin. Nə vaxt qalxdı o? Həm səviyyəm, həmişə yüksəkdə oldu. Özüm bir balaca salmışdım aşağı. Qardaşımdan nə lazım olsa qulluğumdadır. Uzatmayaq, uzatmayaq. Hesabla. Gör nə qədər borcum var, gəd alınacaq. Gödək də, gödək. Özüm götürürəm. Ay, yox, özüm götürürsən. Mən götürürəm, mən götürürəm. Mən götürürəm bunu. Ver o əmanəti. Hə, əmanəti deyirəm, onu deyirəm. Yox, o məndədir. Ələddin, bu məndədir. Hə, de görüm. Deməli, Ələddin qardaş. 6 dəfə 1 manatlıq çayxanada səninlə çay içmişik. Demişdin kartı atarım. Yarı böləndə adama 3 manat düşür. 3 manat oradan düzdür. Ayş. Bir dəfə də pletka ilə çay içdi. Heç yadımdan çıxmaz. Elə dad deydi, elə dad deydi. Ki qardaş içdikdə çay pletka ilə. Yadındadır. 2 manat eləmişdi. Onun da 1 manatı sənə düşür. Aha. Yadında bir dəfə hüzür yerində dedin ki, ölü yerinə 10 manat mənim adıma yazdır, mən verərəm. Olub elə şey, yadımdadır. Ölü də öldü, o pul da öldü, vermədin. Qulaq, sən bunların hamısını yadında saxlayıbsan, ha? Hamısını yadında saxlayıram deyəndə, yəni çekləri var, evdə deyirəm, şəklini uzağa atırlar mənə. Hələ dalı var, deyirəm, qulaq az. Qutarmadı? Yox, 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 qutarmayıb. Yadında bir dəfə toyda dedin ki,
Balali adını çəkmişdi. Dedin, ged onun cibinə şabaş baş. Sən yaxınsan, ged onun cibinə. 6 manat utana utana. Balalinin cibinə elə bastım ki, heç kim görmədi. Dərir 6 manat atdı. 6 manat idi, bir dənə 5-lik, bir dənə manatlıq. O adımı çəkmişdi, yadımdadır. 6 manat da mən sənə. Düzdür, bu da 6 manat. Bir dəfə də Nəbinin oğlunun toyunda. Hə. Dedin ki, muzikantlara sən yaxınsan, papağı zakaz elə. 5 manat orada verdim, sən papağı oynadın. Hə, amma qəşəng oynayırdım. Ürəyvə yatan, belə ləzzətli oynadın, yadımdadır. Deşen, yadımdadır. O da elədi 5 manat, düzdür. 5 manat. Firəngiz xalanın qızının xınayaqçısında. Hə. Bilməm, sənin adını niyə çəkmişdilər, orada da getdim. Orada. Orada da getdim, bir dənə qırmızı 5-lik verdim sənin adından. Axışda deyənlər də. Axışda deyən bibiyə verdim. Bir dənə qırmızı 5-lik verdim, vermədim. Verdin, yadımdadır. Qutardı bunu. Sonra, mütəllimin oğlunun kiçik toyunda. Dedin ki, elədi 790 manat. Ay, mənim sənə manat manat nə qədər borcum var, hə? Özə hamısını demir səni, beynində saxlayıbsan deyəsən. Nasan, bunları bir-bir yazıram, sənə dedikcə var, ha, beynim elə bir rahat deyir. Yadıma düşdükcə beynim rahat deyir. Heç bir şey, hesabla gör, cəm olaraq nə qədər eləyir, kartını da atım. Yo, ələtdir, kart eləmə də. Yəni, karta çox demirsən, atacam, atmamısan. İnanırsan, gecədən səhərə qədər gözlədiyim vaxt olubdur. Yəni ki, Ələddin indi atar, bu dəqiqə atar. İndi atar, bu dəqiqə atar. Yəni atmamısan da, düzdür. Nəqdi, mənim pulumu nəqdi ver. Ay, sən buradakı pula bax. Deyir, mənə aldadırsan. Ələddin, başım fırlandı. Fırlanır da, pul elədir, elə. Adam var, pulu görür, ürəyi bulanır. Adam var, əli pula dəyir, başını itirir. Elədir, elə. Sənə, qulaq az, taçışdı. 100 də artıq verir, amma la pulunu. Mən gedirəm, mənim vaxtım qızıldı. Yaxşı yol, qardaş, yaxşı yol. Deyirəm, Ələddin, dünənə qədər burada vaxtı öldürürdün. İndi sənin vaxtın qızıldı, ye. Sənin dəqiqələrinə qurban, Ələddin. Dünən qaldı dünən. Əlbəttə ki. Keçmişini dan ki, gələcəyə addım ata biləsən. Ələddin, mənli nə qulluq olsa hazıram da. Sən mənə nə qulluq eləyə bilərsən. Ümumən də sunkavı daşıyım, pencəyimi daşıyım, nə lazım olsa. Mən püsul sən, öpürəm. Bəh, gündüz sən zambına bax, pomidor yumurtaya bax. İnandırım səni, əlimə pul keçəndən hər gün bu pomidor yumurtadan yeməsəm olmaz. Ödərədim əlim ocaqda. Bilirəm, bu imkanlılarda nədirsə bu, başım çıxmır. Elə əllərinə pul keçən kimi gəlirlər, ancaq pomidor yumurta yeyir. İndi imkanlı olarsan görərsən. Hələ ələdi müəllim, pomidor yumurtadan başqa bizdə gözəl qara qovurma da var. Yəni, mənim özümə məxsus olan, heç yerdə verilməyən qara qovurma var. Bunun da bir dadına baxarsın. Ay, vəldəy, mən elə ona görə gəlmişəm. Birinci pomidor yumurta sonra o. Bəli, birinci pomidor yumurta sonra bu. Çox gözəl bir şey. Onda onu uşaqlar zəhmət olmasa bizim stola gətirsinlər. Oldu, qardaş, oldu. Gə gündüz, gə görüm sən. Sevirəm da belə. Bax, həmişə iş olmura. Hələ o istirahətə də vaxt ayıraq. Yeyişməyə də vaxt ayıraq. Mən sağ qüptə eləyirəm, ey qüptə eləyirəm sən. Halal olsun. Canım küçük, sağ halal olsun. Oturum da mən. Otur. Otur. Bəh. Bu başqa şeydir. Bu başqadır. Həkim elə, qardaşa kömək elə. Gəsirdilərmi, hə. Qoy, qardaş, qoy. Qoy, elə qoy bura. Bunu elə İsa adamı vurur. Elə doy, İsimdən doy. Bəh. Gözəl. Yoxsa ağzının dadını bilirsən. Görürəm, bəsnə. Götür, utanma. Gündüz, sağ ol başındırım, gündüz. Bəli, eşidirəm. İndi mənim vaxtım azdır. Aha. Sən mənə de görüm, sənə nə qədər lazımdır, neçə paşqa lazımdır, mən işimi bilim, verim, çıxım gedim, mən uzatma. Ay, Ələddin, ay sənin başqa dönüm. Hə. Mən səndən... Bəh. İmkan vermə. Gəldi, ətimiz də gəldi. Qoy ora. Sağ ol. Ondan da yemək olar da, hə? Birinci bundan ye, doymasan yeyərsən. Hə. Ay, Ələddin, sənin başqa dönüm, mən səndən niyə nəsə istəməliyəm, ey? Ay, sən də imkanlısan, mən də imkanlıyam. Deyirəm, gəlmişəm bura ki, bir əl-ələ verək, nəsə bir iş görək də. Niyə mən səndən nəsə istəyim, ey? Şərik. Gündüz. Hə. Atalardan belə bir məsəl var. Aha.
Deyir, iki qoçun başı bir qazanda qaynamaz. Mən olduğum, oturub durduğum bütün məclislərdə bir sənə nə deyirəm? Yox. Deyirəm ki, iki qoçun başı bir qazanda qaynamırsa, deməli burada biri qoç olmalıdır, biri qoyun. Mən indidən deyirəm, buradakı qoç mənəm. Öndə bu nə demək istəyirsən? Belə çıxır ki, bu işdə qoyun mənə, hə? Yox. Sən niyə pis tərəfim fikirləşsən? Mən nə fikirləşim, ey? Qoyun var ki, belə pis çıxmasın, süd verir. Yununu qırxırlar, yorğan döşək düzəldirlər, bala verir. Nə min dənə faydası var da, bu yaxşı tərəfidir. Sən yaxşı qoyunun yaxşı tərəfini fikirləş. Ay, hara fırlasan elə qoyundur da. Yox, indi qoyun deyib, küsünsəməyək də, hə? Ətdən də gir, bir də görməyəsən. Yaman da, ha, yaman da. Ələddin müəllim, o nədir belə içirsən? Birdən ağrıyıb eləyərsən, hiç xəbərimiz olmaz. Gündüz, savadsız olmadı, ha. Ağırmaq vaxtıdır. Pul olan adam ağrımır. Prosto pulum olandan elə hər gün yiyib içirəm. İstər-istəməz də iştahmaqdır, ha. Silinməkdən içirəm ki, qoy rahat həzm olunsun, kökəlməyin, başa düşdün. Bu maddələr mübadiləm düz geçsin, ha. Bu ondan yanadır. Hə, indi de görüm, ay gündüz, nə qara bilərik? De görüm deyəndə ki, ay Ələddin, deyirəm ki, yəni nəsə bir iş görək, yəni nə iş görə bilərik də, yəni sən də qazanasan, mən də qazanam. Məndən soruşsan onu. Ay, sən biznesmen adamsan, ay gündüz. Ay, sən ideyanı, layihəni əlində götürüb gətirməzsən mənim qavağıma ki, bax, Ələddin müəllim, bunu eləyək. Mən də görsəm ki, yaxşıdır, beynimə batır, pul qoyub, pul qazana bilərik, deyərəm, hə, qəşəng, başını işləyir, geyiləyək. Durun, mən sənə burada nə ideya verim? Bax, yaxşı yadıma düşdü, ideya demişsən. Bir xanım müğənni var idi, gözəl göçək. Ləqəbi də Ruqanla. Bəlkə də çıxıb sosial şəbəkələrdə qabağına. Bu gəldi, bu yaxınlarda mənim yanıma, bu bir mahnı yazdırıb, adı da şey, mənə köhnə ərimi unutdurursan. Nə, nəsə də o heç, o şey. Şəxs söhbətlərdir. Mən bu xanıma pul yatırdım. Bax, 3-4 dənə klip çəkdik. Apardım səs yazma stüdyalarında, zapislarını elətdirdim, qəşəng albomlar falan. Bu xanım bu dəqiqə oxuyur, arada da toylara gedir. Yəni, sözümü nəyə gətirirəm? İnsan bu dünyadan gedəndə heç nə aparmır. Düz. Bu heç olmasa, YouTube-da bunun bir izi qalsın, xatirəsi qalsın, başa düşdünmü? Eləyirəm, bacardığım qədər əlimdən gələn yaxşılıqlar eləyirəm. O müğənnilərə mən də çox kliplər çəkdirmişəm, yox bəzilərini, amma evdə bildilər, zibili çıxdı, ondan sonra da... Klipə özünü çəkmədi, ha? Ehtiyat budur. Maddiyən lazımdır, da? Maddiyən lazımdır. İki telefon işlət, Gündəz. İki telefon, hə, canım üçün. Bir dənə ilə alırım. İştahım raşdı edəmir, ye, götür, sən zan götür. Mən olsa çox yiyənmirəm, ye. Varırlar çox yiyənmir. Necəsən, neyirsən? Yaxşıyam, ya, sən nə tərsən? Salamatçılıq yaxşıdaşıq. Ma bax, hazır. Həll eləyə bildin mi, abalaca kişi? Hə, naratımı, həll eləmişəm. Bir dənə o qalıbşı, gedək xəstəxanaya, övladımız dünyaya gəlsin. Əvkədə asan xidmətdir, ana. Hər şey 15-cə dəqiqə həll eləyir. Ma bax, nətər həll elədin, uğramam sana. Bir dəqiqədən görəm, birdən ki, elə bir evə uğruq pul gətmişəm. Elə də deyir ki, yadına sağlar ki, bu evə pul gəlibsə, hamısı mənim alın tərməri gəlib, başa düşdün. Bəsdir sən canın. Qulaqas, mən onda mamamaz adı deyim də hazırlaşdınlar, hə? Sən. Əvvəlki zamanadır, indi o qaynana baldız yığışıb gəlsinlər rotomun qabağında, o otağın pəncərəsindən boylanıb baxsınlar. Bu, müasir zamanadır indi. Doğuş vaxtı həkim öz İnstagramatında canlı açacaq, bizimkilər də o canlı efirdən izləyəcək. Evdə qədən görmə, hə? Proses hamısı canlı yanı gecək.
Həvana, həkimin reklamıdır. Bir dəqiqə dən görüm, hə. Ay, dədəm, bayağı zamanənin gör. Gör, hansı zamanı yadısıdır, hə. Mənim o vaxtı dünyaya gələndə anam sancılanırmış da. Onu utandığından qaynatasının qaynanasının yanında demirmiş, gözlürmüş, özünü sıxıb saxlayıb atam evə gəlsin, dərdini ona desin. Ay, indi canlı yayında uşaq dünyaya gətirir, hə. Gör, hansı zamanə gəlmiş, hə. Billəmə, billəm. Maman mağa danışıb, dədən içkili gəlib, dana. Prik oldu, dana, o prik oldu. Dədən aşaşa gələndə, mən sənə deyirəm, dədən aşaşa gəlir. İçik-içik, dana, o başı. Həbəsi sən zarı, yer o ana. Üzün o tərəcəyi görürüm. Yə, baxmıram. Aman ağa, aman ağa, bari. Deyirəm də. Ma baxıq. Birdən yadından çıxar, ha. Mənim xəstəxana çıxışımda belə qəşir hazırlıq gör, ha, yaxşımı? Mən hazırlıq idi, güldü, onda xəstəxananın çıxışını alıb gətirəcəm də, başqa nə? Sən, güllədir. Yox da keçib, bir də taksi tutarsan, taksi ilə gedərik. Bir maşın tut, dana mənim üçün, bir o maşını qəşir bəzətdir. Da toz tanışın yox, samballı gəlir, dalımca, samballı. Ta bu da nişan günümüzdür, qohumların gəldi, avtobusa mindik, çıxdıq, getdi restorana. Vay, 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 vay. Elə belə də deyəndə ki, dur, mənə bir yemək hazırla. Üstündən 10 dəqiqə keçməmiş, sənin yadından çıxır. 4 dül keçir üstündən. Gör, bir saniyəsi olsun, sənin yadından çıxıb. Ona bax, yaddaşa bax, yaddaşa bax. Belə şeylər yaddamını çıxar. Deyirəm də, flaşkartım güclüdür. Mənim flaşkam yazır, yazır. Gecikmə də var da, istorunur. Yıxıb yatsan canım. Yatsam bax. Yatsar. Yox, qarolçuyam da mən. Sənə qoruyuram burada, bugün mənim növbəndə axı. Hə, o da yatmadan gözlə, mən yuxuya gedim sonra. Ay. Necad. Ay, dur, dur. Dur, dana yatıbsan, bu gəlir. Sən zaman necə vaxt kim deyir yanan, deyəsə bu lazım. Sən, kimə deyimə? Deyirəm, sancı tutuf. Gəlin. Gəlin, Gülün, mən bax özünü əla al, xərçə. Özünü qorxu, sakit ol. Belə momentlərdə relax ol. Soyuq qan ol, bax. Bələ, dənlər basalım. Həyəcanlama, sənə qəti həyəcanlama olmaz. Özünü qorxuma, yaxşı. Sevgim dana, nə olursa, doğuşa gedən mənəm. Sən nördün? Bilməmişim, başımı itimişəm, biləmişəm səyirəm. Gülnara, bilim, sakitdən. Dur, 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 Nə dərsən, yenirsən? Belə dana. Yaxsan mı? Uşaq doğan ana nətər olasıdır. Həyəcanlıyam da, bilmirəm, nə sual verim. Sən nətərsən? Yaxşıyam mən də. Yaxşı olasın. Getdim səndən qabaq, uşağı gördüm. Dəqi. Xəfə deməsin, ha? Gözü, başı, qulağı kopya mənəm. Şeylərin qırılmasın. Uşaq sənin dana, sağ oxşayacaq. Başqa kimi oxşasın? Yaxşı da, səni də tanışdım, olmur. Yaxşı, ürəyin nə istəyir, nə deyim gəlsinlər? Ürəyim? Çox sıxmadı özü, hə? Ürən, quzu səbəti. Burada olsa nə işərdim? Dəstə, yaxşı, yaxşı. Sən də bir yedə işərik. Biz görmüşük ki, dünyaya uşaq gətirən ana quymaq istəyər, kaşa istəyər, belə də sulu yemək istəyər. Bu, niyə səbət istəsin axı? Bəs, Nicat, ma bax. Hə? Ot səndən işim var. Səndən işim var deyəndə ki, mən həkimlə maraqlandım, dedilər ki, hər şey yaxşıdır, ikisi də yaxşıdır. Sən mənim nə işin ola bəri? Həkimlik dörd, ana, sən otur deyəcəm. Otdan otur orda. Bədən vəsiyyət edirlər sən, bilmərik. Buna baxıq. Yəqin danışarsan da bugün də? Danışıram. Nicat, yadına gəlir ilk görüşdüyümüz gün. Görüşə səndən qabaq gəlmişdim. Gəlmişdim, oturub fikirləşirdim ki, sən nətər qırım. Sağ ol. Sana evə gəlmək istəmirdim, dana. Elə səni gördüm, sən məni gördün, bir-birimizi tanıdıq, bir də almışıq ki, 3-4 ilimiz gedir.
dəfəsində də səni qırmaq istərdim, alınmırdı. Qırmağı bir dəfə dedin, bəs eləyir də. Hə. Nişanımız oldu, qıramadım. Toyumuz oldu, sözümü deyənmədim. İndi övladımız olub, heç olmasa indi deyim. Nədir, indi boşanmaq istəyirsən? Dedin, nədə qutar da? Nicat, mən sən bildiyin gün el deyiləm. Mən sənə rol oynayırdım. Mən həqiqətən də xaricdə təhsil almış, ali savadlı bir qızam. Özümün də əsl danışığım budur. Nicat, bunların hamısı bir oyun idi. Mən səni sevinirdim. Onların hamısını, o kobud danışıqlar, o kobud rəftar, hamısı ona görə idi ki, biz uzaqlaşaq. Amma sonra biz ailə qurduq. Mən sənə get-gedə bağlandım. Səni necə gözəl bir insan olduğunu gördüm. Necə ailəvə bağlı bir insan olduğunu gördüm. Bütün rəfiqələrim, bizi tanıyan kim varsa hamı, qohum, əqraba, həmişə məndən soruşurdular. Görəsən, Günel Nicatı sevir, yoxsa sevmir? Hə? Günel Nicatı həqiqətən də sevir. Bitdə, nağıl bitdə, bu da əsl gün eləmi? Dörd ilimi aldın, mənim Cüneyl. Dörd ilimi, Cüneyl. Şimdi, bir deyək, başqa günə var. Alo. Hələtdir. Nə eləyiblər? Bak, bu qədər maşinlik eləyəndə bilmirdin, sən axıda tutbasdaqlar səri. Maraqlı deyil. Maraqlı deyil sən indən sonra mənə. Nəinki sən, heç kim. Çünki mən bugün ikinci dəfə dünyaya gəldim. Mənə təbrik edə bilərsin. Nə olur? Mən elə bugün ikinci həyatım yaşayacağım. Mən indən sonra mənim üçün həyat bugündən başlayır. Ələtdilə nə olur? Heç sən, su basıblar səhəri. İndən sonra heç biri mənə maraqlı deyilək. Qoy mən, daha doğrusu, biz kim mənəsə maraqlı olaq. Düz deyil? Düpbədiz. Qoy indi qeyim uşağı gətirim, gəlim. Nəsər? Gedim uşağı gətirim, gəlim. Öyrəşməmişəm, mən belə şey. Bir də deyil, bir də deyil, bir də deyil. Gedim uşağı gətirim, gəlim. Get. Get, get, get. Yoxu, dəyişmə bildiyim dəyişdi. Yox, mən havalanacaq, belə şey olamaz. Mən normalda ayaq yolunda olanda bu qapını açıb içəri zırh paket atan adamdır. Bu nəftar o da indi. Mən də səni sevirəm, Günel. Layından sonra saat 7-də işdən çıxdım birbaşa evə. Yığışdım bu PlayStation-lərdən. Yayımın baş sponsoru Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Slim White kapsulları və Çaykənd restoranı.